أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Qardaşlardan bəzisi istədilər ki, məsumlara nisbət verilən şəkillər barəsində bir səs deyəm, bir səs hazırlayam. İstəyirdilər ki, internetdə yaysınlar. Ona görə müştəhidlərimizin fətvasını oxumamışdan qabaq istəyirəm bir neçə mühüm nöqtəyə diqqət eləyək. O da bundan ibarətdir ki, ümumən İslamda heykəltaraşlıq və rəssamlıq bəyənilən əməllərdən deyil. Bir sıra hədislərdən aydın olur ki, bu işlər Allahın xoşuna gəlməyən işlərdir. Xüsusən də heykəltaraşlıq. Heykəltaraşlığın barəsində xüsusi hədislər vardır ki, hətta kafidə bəzi hədis vardır ki, bir hədis vardır, düzdür, sənədində bəzi problem olsa da, amma məşhur hədisdir ki, əgər bir nəfər bir heykəl düzəldə, qiyamətin günündə ona Allah tərəfindən əmr olunar ki, can ver buna. Can verə bilmədiyi təqdirdə cəhənnəmə əmr olunar və bu cür yəni hədislər, bir sıra hədislər vardır ki, dəlalət eləyir, heykəl taraşdıq, heykəl düzəltmək, yəni o insan və yaxud heyvan fiqurasının daşdan mı yonmaq, taxtadan mı yonmaq ya tökmə üsulu ilə məsələn qəlibləşdirərək heykəl formasını salmaq. Bunlar şəriətdə məşhur müştəhidlərimizin nəzərində ya fətva veriblər haramlığına, yaxud da ki, ehtiyat vacibə görə haram biliblər. Rəsm çəkmək barəsində isə əgər hər hansı bir insanın və ya hər hansı bir canlı heyvanın rəsmini çəkirsə, bu barədə məkruh biliblər. Yəni, heykəl taraşılığı haram, rəsmi isə məşhur budur ki, məşhur. Yəni, xoşa gələn iş deyil. Amma fotoqraf şəkillər ki, fotoqrafiya yolu ilə, yəni müasir cihazların vasitəsi ilə çəkilən şəkillərdə bunda heç bir problem görmürlər. Bu birinci nöqtə idi. İkinci nöqtə bundan ibarətdir ki, heç kim hal-hazırda iddia eləyə bilməz ki, mən filan imamı görmüşəm, ya filan imamla söhbət eləmişəm, onun gördüyüm halda şəkilini çəkmişəm. Deməli, hər hansı bir rəssam ki, hansısa bir şəkili öz xəyalında, təxəyyül aləmində yaradıb, partiyamı ya şəkiləmi köçürdür, deməli, onda onun beyninin məhsuludur, öz təxəyyülünün məhsuludur. Ona görə də gəlib qarşıda fətvalarda oxuyacam ki, bu şəkilləri qəti şəkildə məsumlara nisbət vermək olmaz ki, məsələn, bu filan imamın şəkildir həqiqətən. Bu olmaz. Amma mümkündür bəzi rəssamlar ki, xəyal qüvvəsi çox güclüdür, eləyə bilər hədis kitablarında və yaxud tarix kitablarında hansısa məsumun vəsfi ki, gəlibdi, boyu belə idi, qaşı belə idi, gözü belə idi, saqqalı belə idi, əmmaməsi belə idi, məsələn, bədən quruluşu filan cür idi, bunları öz zehnində yaradaraq elə bir şəkillər çəksin ki, əgər məsələn, həmən dövrdə yaşasaydı, o mümkündür həmən imama oxşaya bilərdi. Yəni, tarixdə gələn, hədislərdə gələn həmən xüsusiyyətləri, vəsfləri öz xəyalında canlandıraraq ona oxşar bir dənə şəkil yarada bilər ki, bəlkə də həqiqətdə doğrudan da oxşaya bilər. Çünki imamlarımızın barəsində hədislərdə gəlib. Hətta dişlərinin quruluşuna qədər, xalına qədər, saqqalının formasına qədər, boyunun hündür yaxud da ki, orta boylu olmağına qədər bu şeylər, vəsflər gəlibdir. Ona görə mümkündür bəzi rəssamların ki, xəyal, təxəyyül qüvvəsi güclü olsun, həmən hədislərə əsasən imamı oxşada bilər. Amma yenə də həmən şəkil imamın şəkili olmayacaq. Sonrakı nöqtə bundan ibarətdir ki, bu şəkillər ki, çəkilir, bazarlarda satılır və evlərin divarlarına vurulur, gərək o qədər də yəni həvəsləndirməyə ki, hökmən bu şəkillər olmalıdır və xüsusən də məscidlərdə. Xüsusən məscidlərdə ki, təkidlə buyurulur ki, məscidə şəkil vurmuyor. Evlərdə də vardı, bəli, bir sıra hədislər də vardı ki, evlərin divarlarında şəkillər olmasın, namazın savabını azaldır və ilaxır və s. Amma xüsusən məscid barəsində gəlir, diqqət eləyək ki, imkan qədər məscidlərdən divarlarında bu şəkillər olmasın. Niyə görə? Çünki həm insan namaz alında mümkün fikrini dağıtsın, həm də qarşı tərəf vəhabilər yaxud da ki, bəzi şiənin düşmənləri İrad tuturlar ki, siz onları bütləşdiribsiniz, nə bilim, onları ibadət eləyirsiniz, filan şey eləyirsiniz. Düzdür, heç bir şeyə bu işləri görmür. Amma bununla yanaşı, qarşı tərəfin əlinə də əsas verməyə ki, bundan ittiham eləsin. Bu məsələləri nəzərdə saxlayandan sonra qaydaq görək,
müştəhidlərimiz bu şəkillər barəsində və yaxud məsumların barəsində çəkilən filmlər barəsində sözləri nədən ibarətdir? Ayətullah Uzma Seyid Əli Xamni Ağaya belə bir sual verirlər. Əcvibətül İstiftaat kitabında 2-ci cilddə 109-cu sualda. Buyurur ki, Mə huvə hükmü iqdad və bey'i suveril mənsubəlir Rəsulil Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm və əmiril müminin aleyhi səlam min əcli vəd'iha fil mərakizil hükumiyyə. Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və əmiril müminin aleyhi səlam aleyhi məssəlama ve nisbət verilən şəkillərin çəkilməsi, hazırlanması və hökumət idarələrində, ümumi yerlərdə qoyulmaqlı üçün bu işləri görməyin hökmü nədən ibarətdir? Caizdir, bu şey caiz deyil. Yəni, şəkillər düzəldirik, çəkirik, hazırlayıq ki, dövlət idarələrində ya ictimai yerlərdə asılsın, qoyulsun. Bunun hökmü nədən ibarətdir? Ağa cavab verir ki, La maniyə minhu şərən fi nəfsi. Bu işin özü-özlüyündə bir problemi yoxdur. Və lakin bi şərt əllə yəştəmilə alə umurin tusəbbibul ihanə vəl hətq binəzaril urf. Bu şərtlə ki, cəmaatın nəzərində Əhl-i Beyt əleyhimussalamın, Peyğəmbərin, imamların fəzilətinə ihanət olmasın, təhqir olmasın, olan hörmətin aradan aparacaq şeylər olmasın. Və əllə yətənafə məşəni ulaykəl uzama, həmçinin də olmasın ki, o dahi şəxsiyyətlərin, o böyük şəxsiyyətlərin şəninə uyğun olmayan şəkillər çəkilsin. Birdən, məsələn, fərzən deyə görürsən, bəzən rəssamda ağlına gəlir, görür imamın başının üstə qız formasında mələkələr düzəldirirəm, qanat çalırlar. Belə yəni, şəninə uyğun olmayan şey olmasın. Elə şeylər olsun ki, onların əzəmətinə uyğun olsun. Deməli, Xamni ağanın nəzəri budur ki, bu şəkillərin çəkməyin, nə bilim, mərkəz, ictimai yerlərdə, dövlət idarələrində asmağın heç bir problemi yoxdur. Bu şərtlə ki, o şəkillər Əhl-i Beyt əleyhissalama qarşı ihanət olmasın və onların şəninə layiq şəkillər olsun. Olmasın ki, məsələn, deyək, eşidibdir ki, Əli əleyhissalam cırığcındır, paltar geyinirdi öz həyatı dövründə, dursun Əli əleyhissalam indi o cür vəsf eləsin. Bəli, Əli əleyhissalam bu işi görüb, amma indi əgərsə bir dənə kafir müsəlmanların imamın o cür cırığcındır formada görərsə, mümkündür ihanət olsun. Yəni, elə şeylər olsun ki, Əhl-i Beytin məqamına xələl gəlməsin. Bu, Xamni ağanın nəzərdir. Seyid Sani Ağadan sual soruşurlar saytında, istiftaat bölümündə Suvarul Məsumin, Məsumların Şəkilləri bölümü deyilən bir bölüm ayırıblar. Orada belə soruşur. Həl yəcudu təsvir əv ixrac məşhəd yəzhəru fihin nəbi Muhammed sallallahu aleyhi və aleyhi və səlləm əv əhədil ənbiyəyi səbiqin əv il əyin məl məsumin əv il rumuz təarixiyyəl müqəddəsə alə şaşəti sinema əv il televizyon əv aləl məsrəh. Caizdir ki, sual verir, caizdirmi ki, bir film hazırlayarlar ki, orada Həzrət Muhammed sallallahu aleyhi və aleyhi və səlləm yaxud qabaqçı peyğəmbərlərin hər hansı biri, ya imamlardan hər hansı biri, ya tarixdə ad qoyub getmiş müqəddəs şəxsiyyətlərin hansısa birin rolunu düzəldələr, klublarda, televizorda və yaxud teatr salonlarında onu versinlər, cəmaata göstərsinlər. Cavab. İza ru'iyyə fihi müstəzəmatü təzim və təbcil və ləm yəştəmil alə ma yusiu ilə suvarihimil müqəddəsə fil nüfus fəla mani. Əgər onların əzəmətinə, onların böyülüyünə layiq olan formada bu işi görərlərsə və o müqəddəs şəxslərin şəkillərinə, surələrinə bir təhqiramız şey çıxmazsa ortaya, bir pisliyi gəlməzsə, bu halda problemi yoxdur. Digər bir sualda belə soruşur. Buyurur ki, yuxricu bəzul müxricin filmən tarixi, yəni ənin nəbi sallallahu aleyhi və aleyhi və səlləm vəl əyimə aleyhimussalam. Deyir ki, bəzi rejissorlar Peyğəmbər yaxud da ki, imamların barəsində filmlər istehsal edirlər, düzəldirlər. Bu barədə istəyirəm ki, bu sualıma cavab verəsiniz. 1. Həl yəcuz ən yətəqəmməsə şəxsiyyətun nəbiyyil kərim sallallahu aleyhi və aleyhi müməthil yəzhər əmaməl cümhur alə ənəhu nəbi sallallahu aleyhi və aleyhi və həkəzəl hal bin nisbət ilə əyimə aleyhimussalam. Caizdir ki, Peyğəmbər yaxud imamın rolunu ifa eləyən aktyor cəmatın qarşısına çıxsın bu nəzərinə ki, bu Peyğəmbərdir, bu imamdır. 2. Və izə kanətil icabə bil cavaz fəhəl müştərət ən yəkunə zalikəl müməthil müminən.
Əgər cavabınız bu olsa ki, bu iş caizdir, şərtdir ki, həmən şəxs mömin olsun, şiə olsun, yəni həmən aktor hökmən mömin olmalıdır. Cavab, yəcuzu təmsili şəxsiyyatim əleyhimussalatu vəssalam. Onların rollarını ifa edilənmə, yəni o dahi şəxsiyyətlərin, məsumların, yəni Peyğəmbər və imamların rolunu ifa eləmək öz-özlüyündə caizdir. Və lakin bir şərt, əllə yusiyə zalikə, bu şərtlə ki, onlara, o dahi şəxsiyyətlərə isayət olunmasın. Və la fi zamanil mustaqbal ila maqamatihim şərifə, hətta gələcək zamanda fikirləşsinlər ki, sabah əgər bu gün hal-hazırda mümkündür, isayət olunmur, ihanət olunmur və yaxud da ki, gələcək zamanda mümkündür, ehtimal olunursa ki, bir ihanət olarsa, bu halda da eləməsinlər. Və suvarəhum müqəddəsə fil nüfus və ləəllə li sifatil müməthil əllədi yüəddi davrahum aleyhimussalam və xüsusiyyəti bəzu dəxli fi zalik. Bəli, mümkündür ki, bu rolu aparan aktyorun da şəxsiyyəti, onun iman dərəcəsinin məsələyə dəxli olsun. Yəni, olmasın ki, Peyğəmbər və imam rolunda elə aktyorlar çəksinlər ki, yeryüzünün ən pozğun, ən fasıq insanlardır. Elə insanlar olsun ki, həmən o rolu ifa eləməyə müəyyən qədər imanı çatsın. Düzdür, heç kəs olar ola bilməz, amma o qədər də pozğun insanları o yerə çəkməsinlər ki, sabah küçədə görəndə ona görə Peyğəmbərin də ya imamın da şəxsiyyətinə ihanət olunsun. Yəni, bu cəhətə də diqqət eləsinlər. Digər bir sualda ki, bu rəsm qismindədir, yəni həmən istiftahatda, rəsm bölümündə. Deyir, həl yəcuz rəsmü suvar və nisbətu ilə əhədil məsumin aleyhimussalam. Caizdir ki, bir insan, bir rəssam, bir şəkil çəksin və onu məsumların birinə nisbət versin. Və kəzəlikə, həl yəcuz cəlil mücəssimat ləhum və caizdir ki, məsumların heykəlləri yonulsun, heykəlləri düzəldilsin. Və vəduha həsəbə mə yətəxəyyəluhu l-insan. Əv yəstəfiduhu min kutubi tarix və sirə. Hansı ki, deyir, insan öz xəyalı ilə bunu canlandırsın və yaxud tarix və sirə kitablarından istifadə edərək məsumların, şəkillərin, yaxud da ki, deyir, timsalların, heykəllərin düzəlsin, çəkisin düzəlsin və xəyalına uyğun. Cavab, yəhrum əməlil mücəssimat. Heykəl taraşdı, haramdır. Və la bəsə bir rəsmi suvar qeyrül mücəssəmə. Amma cismi olmayan şəkillər ki, kağız ilə parça özünə çəkilir, bunun problemi yoxdur. Kəmal la bəsə bir nisbət eləl məsumin aleyhimussalam. Həmçinin də məsumlara nisbət verməyində problemi yoxdur. İza kənə bi qəsdi təzim və təbərrüq. Bu qəsdindən ki, o əzəmətli dahi şəxsiyyətlərin, insanların qəlbində, vücudunda yeri olsun o şəxslərin və bunlara təbərrüş eləsinlər, yəni təbərrüş məqsədi ilə. Və ləm yəstəzim intiqasən əvhədkən li məqamihim şərif. Onların böyük məqamlarına, yüksək məqamlarına heç bir nöqsan gətirməyəcək şəkildə bu işlər icra olunsun. Deməli, Seyid Sani Ağanda nəzərində bundan ibarətdir. Digər bir fətvasında da ki, vardı, onu gətirmədim burada. A, buyurur ki, film zamanında, yəni, əgərsə video filmdirsə, onda həmən aktyorların üzü göstərilməsin. Belə bir fətvası da vardır. Deməli, təxminən Xamneyə qədər, Sistanə qədər hər ikisi deyirlər ki, öz-özlüyündə caiz əməldir. Bu şərtindən ki, Əhl-i Beyt əleyhimussalamın şərəfinə, onların o böyük məqamlarına ihanət olunmasın, pisliyi gəlməsin, nalayiq bir hərəkət görünməsin. Nə indidə, nə də gələcək də fikirləşdirilər ki, sabah bir iş onların məqamına layiq olmayan bir məsələ ortaya çıxmasın. Üçüncü müştəyidimiz Şeyx Məkarim Şirazi ağadır. Əl-Fətavəl Cədidə kitabında 1-ci səhifə 504-də sual verilən məsumların şəkili barəsində sual uzunu cavabı oxuyuram. Ağa buyurur ki, İzə nusibət hadiyə suvar bir şəklin hətmi ilə Rəsul sallallahu aleyhi və aleyhi və sələm əvil-əyimmə aleyhimussalam fəla yəcuz. Əgər qəti şəkildə bu şəkillər nisbət verələr ki, Peyğəmbərə ya imamların hər hansı birinə, bu caiz deyil, bu haramdır. Yəni, şəkil çəkələsəm, deyə bu şəkil, İmam Hüseyin əleyhissalam, deyə bu şəkil, deyə İmam Sadiq əleyhissalamdır. Bu cür olmaz, bu haramdır. Və ləkin, zəkən bir şəkil ehtimal fəla işqal, amma ehtimalla ki, məsələn, deyə oxuyub tarix kitablarında və ona bənzədib çəkib sağlığında, bunun işqal yoxdur. Bir şərt əntəkunə surə münasibə. Bu şərtlə ki, həmən çəkilən şəkil imamın məqamına layiq olsun. Yəni, istər gözəlliyi baxımından, istər məsələn deyə zahiri o iman nuru ki, bəzi o qədər gözəl çəkillər ki, doğrudan da ilə insanın zehnində imam canlandırır ki, imam gör özü nə cür olardı. Yəni, bu cür olsa problem yoxdur ki, o şəkilə baxanda doğrudan da insan Allahın övliyasını təsəvvür eləyə bilsin orada, Allahın höccətini təsəvvür eləyə bilsin. Yəni, münasib olsun imam məqamına. Amma bin nisbəti ilə əflam. Amma filmlərə, yəni video lentlərə gələndə isə, kinolara gələndə fə innə darurət ehtiramı ulayikəl uzəmə tucibu ədəm izhar məlamihimil mübarəkə.
O dahi şəxsiyyətlərin, o böyük ilahi şəxsiyyətlərin əzəməti bunu tələb eləyir ki, o rolu ifa edən aktyorların üzü göstərilməsin, bir surətin valihə, açıq-aşkar görsənməsin. Mədarurəti hifzi təvacudin fihadil məcalat, əgər zərurət tələb eləyirsə ki, kinonun bəzi yerlərində üzə çıxsınlar, aktyor görsənsinizə, ya üzünə bir şua versinlər, ya üzün yaxşı göstərməsinlər, yəni bir dənə pərdə salsınlar üzünə ki, axır həmən aktyorunuzu görsənməsin. Bu da ki, Məkarim Şirazyağının fətvasındandır. Deməli, onda zəmanəmizdə bu məşhur olan bu üç müştəyil. Təxminən eyni sözü deyirlər ki, şəkil seçməyin və Əhl-i Beyt əleyhissalama nisbət vermək öz-özlüyündə problemi yoxdur. Bu şərtlə ki, şəkildirsə, onların məqamlarına layiq olsun, hər hansı bir, necə deyərlər, cəmiyyətin gözündən salacaq bir işlər baş verməsin o şəkillər barəsində. Əgər video lent iki nodursa da, ehtiramları gözlənsin deyə mən həmin aktyorlar, elə aktyorlar seçilsin ki, mömin olsun, namaz əhli olsun, fasik, facir insanlar olmasın və həmin aktyorların da üzü imkan daxilində göstərilməsin, üzərinə bir işıq verilsin, miya pərdə çəkilsin ki, həmin aktyorların üzü görünməsin. Allah an verə izzəti cəlalı hörmətinə ki, bizləri, dinimizi, şəriətimizi düzgün başa düşüb, ona əməl edənlərdən qərar versin və Peyğəmbər və imamlarımızın da məhəbbətini gün-gündən qəlbimizdə artıq eləsin. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.